Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Nazirlik növbəti reportajımızda olan çimərliklərə gedilməməsinə xəbərdarlıq edir. Xəzər dənizinin və sahilyanı ərazilərdə aparılan monitorinqlərin nəticələri açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı Mirsəlam Qəmbərov mətbuat konfransında bildirib ki, Nazirlik Abşeron yarımadasının kanalizasiya şəbəkəsi olmayan ərazilərində müvafiq standartlara cavab verən modul tipli çirkab su təmizləyici qurğular quraşdırıb. Mirsəlam Qəmbərov bildirib ki, Sumqayıt, Qaradağ rayonu sahil qəsəbəsində sahil və Səbayıl rayonunun Şıx çimərliklərində aparılmış monitorinqlərin nəticələrinə görə zərərli maddələrin miqdarı normadan artıq olduğu müəyyən edilib. Bu səbəbdən də qeyd olunan çimərliklərdən istifadə etmək məqsədə uyğun deyil. Deputat Rasim Musabəyev Paşinyanla görüşə hansı halda razılıq veriləcəyindən danışıb. ATƏT-in Minsk qrupunun həmsədrlərinin regiona səfərinin nəticəsi olaraq prezidentlərin görüşü təklif oluna bilər. Bu sözləri açıqlamasında millət vəkili politoloq Rasim Musabəyov deyib. Deputat bildirib ki, görüşlərin bərpa olunması üçün səylər göstərilir. Danışıqların baş tutması Ermənistan tərəfinin görüşə nə ilə gələcəyi ilə bağlıdır. Paşinyan görüşə təbliğat, gələcək seçki üçün xalq toplamaq üçün gələcəksə, təbii Azərbaycan görüşə qatılmayacaq. Əgər görüş danışıqların davamı üçün faydalı olacaqsa və nəticəyə yaxınlaşmaq mümkün olacaqsa, o zaman danışıqlar prosesi baş tutacaq deyə deputat bildirib. 1 milyonluq dələduzluq edən polkovnik Naxçıvandan küllü miqdarla pulla qaçıbmış. Dələduzluqda təqsirləndirilən və hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində məhkəməsi gedən polkovnik Sahib Şükürov Naxçıvan Sərhəd Diviziyasının keçmiş komandiridir. Sahib Şükürov ümumilikdə 1 milyon manata yaxın dələduzluqda təqsirli bilinir. İttiham aktına əsasən, o, İlqar Əliyev adlı vətəndaşı Nazirlər Kabinetinə işə düzəltmək adı ilə xanımbacı İsmayılovaya isə qızının cinayət işinə xitam verdirəcəyi vədini verərək onların küllü miqdarda pulunu dələduzluq yolu ilə keçirib. Sahib Şükürov Cinayət Məcəlləsinin 178.3.2-ci dələduzluq küllü miqdarda törədildikcə maddəsi ilə ittiham edilir. O, daha əvvəl də dələduzluqda təqsirli bilinib, bir neçə il azadlıqdan məhrum edilib. QHT sədrinin məhkəməsində birliyin sabiq direktoru dindirilib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində dələduzluqda və rüşvət verməyə təhrik etməkdə təqsirləndirilən Azərbaycan Uşaqları Birliyinin sədri Kəmal Ağazadənin cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim Zeynal Ağayevin sədrliyi ilə keçirilən prosesdə şahid, uşaq sığıncağı, reinteqrasiya mərkəzinin sabiq direktoru Vasif Akifli dindirilib. O, zərər çəkmiş Həcər Kəngərli tərəfindən hədələndiyini deyib. Məhkəmənin növbəti iclası iyunun 8-inə təyin edilib. Deputat oğlunun düşdüyü piramida oyunu, gömrükdəki mallar, Milli Məclis və məhkəmədəki tenderlər. Zərər çəkmiş Fərman Məmmədov məhkəmədə ifadə verib. O ifadəsində Elnur İbrahimovla yox, Həbib Axundovla iş görmək adı ilə danışdığını bildirib. Qeyd edib ki, Həbib Axundov ona dostu Elnurla biznes sahəsi yaratdıqlarını və yaxşı qazanc əldə edəcəklərini deyib. Ofis ləvazimatları və kartricləri xaricdən gətirib Azərbaycanda satacaqdılar. Həmçinin gömrükdə müsadirə olunmuş malların da satışını təşkil edəcəklərini deyirdi. Anası Elmira Axundovanın Milli Məclisin məhkəmə sisteminin və digər dövlət təşkilatlarının dəftərxana tenderlərini udduğunu söyləyirdi. Deyirdi ki, mal çatdıra bilmirlər. Həbib borca pul istədi. Qaytaranda qazancdan verəcəyini dedi. Mən də ona inanırdım. İlk dəfə Həbibə 10 min verdim. 11 min qaytardı. Həmin pulun Elnura verildiyini bilmirdim. Sonra müxtəlif tarixlərdə cəmi 435 min manat vermişəm. 2013-cü ildə görüşdə Həbib dedi ki, Elnur pulları ələ keçirib. Mənim pulumu qəpiyinə qədər geri qaytaracaq. Dedi. Həmin gün Həbib zəng elədi ki, uşaqlar Elnuru tutub Şüvəlandakı bağlarına aparırlar. Mənim də oraya gəlməyimi istədi. Orada Elnur kimlərdən pul alacağını etiraf elədi, deyə o bildirib. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.